15 il Azərbaycan Silahlı Qüvvələrində xidmət etmiş Akif Salahov Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında etiraz aksiyası keçirib. O bildirir ki, xidməti dövründə 2017-ci ildən onda yaranmış sümük xəstəliyi səbəbiylə Papanin Hospitalında müalicə alır və xəstəliklə əlaqədar ordu sıralarından tərxis edilib. Deyir ki, sərbəst hərəkətdə çətinlik çəkir, iş qabiliyyətini itirib, lakin aidiyyatı qurumlara müraciətlərinə baxmayaraq 50-lik dərəcəsi və təqaüdü ala bilmir. Təfərrüatlar video reportajda. Mən Salahov Akif Kərimoğlu. 15 il Azərbaycan Silahlı Qüvvələrində xidmət eləmişəm. 7 ildir, 8 ildir xəstəliyimlə əlaqədar əziyyət çəkirəm. 2017-ci ildən Papanin Hospitalında müalicəyə getmişəm. 2021-ə kimi. Yəni, müalicələrin heç bir xeyri olmuyor, mənə ordu sıralarından təqis edirlər. 50-imlə bağlı Mingəçevir səhiyyəsinə müraciət eləmişəm, sənədlərim göndərilibdir, forma 88. Mənə imtina gəlib. Gəlmişəm, Sahil babayı məni qəbul eləsin, görüm niyə imtina eləyib. İmtina olunubsa, sağlamamsa, mən təzələndən xidmətimə qaytarsınlar, gedin xidmətimi eləyib. Xidmətim devrində aldığım xəstəlikdir. Nə xəstəlikdir? Sümük xəstəliyi, bezdirib xəstəliyi, yəni müalicəsi də yoxdur. Mənə də atqaz gəlib. Gəlmişəm ki, bax, mənə niyə atqaz gəlibdir? Atqaz gəlib, sağlamamsa, 15 il xidmət eləmişəm, 5 ildə xidmət eləsəm, 100%-də mən pensiyaya çıxırdım. Xidmətimin də ən çoxunu öhqət hərbisələrində olmuşam. Mənim 4 uşağım, bana nəyim əldir, sentyabr ayından mən evimə 1 qəpik gətirmirəm. Anam 230 manata məktəbdə süpürgəçi işləyir. Mənim bu 4 uşağıma, bax, mənim anam baxır. Niyə? Ana baxmalıdır mənim uşağıma, yoxsa mən anama baxmalıyam. İşləmək qabiliyyətini itirmisiniz? Qabiliyyətim yox, yeriyə bilmək ancaq uzanaq vəziyyətdə qalmaq istəyirəm. Bütün sümüklərim ağrıyır. Mən sentyabr ayından Mingəçevir Bakı yolunda qalmışam. Niyə? Mənim bir qəpik gəlirim yoxdur, düşmüşəm küçələrə. Prezidentə, Cənab Ali Başkomandana məktub yazmışam. Cənab Ali Başkomandan. Dolana bilmirəm. 230 manata mənim anam uşaqlarıma baxır. 350 manat kredit ödəyirəm, mən dolanışığım üçün xahiş edirəm, mənə köməkliyə eləyəm, mənə cavab verilmir. Zəng edirəm prezident administrasiyasına, orada mənə deyirlər ki, sən prezidentə qayıtı veriləcək həştatma, yenə də ondan uşağı dolandır. Deyirəm, ay yollaş, ondan uşaq dolandırmaq olur, 50-im də hələ gəlməyib cavabı, bilmirəm gələcək, gəlməyəcək, mən necə baxım uşağıma? Deyir, get necə baxırsan, bax cənab. Cənab prezident, sən borcu ödəyəndir, sən köməkliyi eləyəndir. Və belə olar, cənab ayrı başkomanda, bizi sizlə üz-üzə qoyurlar. Prezident administrasiyasına zəng eləmişəm, cənab ayrı başkomandandan cavab gəlməyib məktubuma. Götürmüşəm, zəng eləmişəm ki, bəs məktub yazmışam. Mən dolana bilmirəm, 4 uşaqla 2 dənə körpə az yaşlı uşaq. Uşağımın biri böyrək əməliyyatı olunubdur. Yollaşımın böyrəyən qoyubdular. Hər ay mən Mingəçevirdən Bakıya gəlir, Semaşka xəstəxanasından onun dərmanlarını alıb qayıtmalıyam. Nə qədər borcu alacaq? Ömer, naxırına qədər ödəyəm. Nə qədər? Xahiş edirəm, Sahil babayı mən qəbul eləsin. Mənim əlilliyim atqaz verib, bunu atqaz verən kimdirsə, kim o gəlsin? Kim o harbədən çıxır, adın yalan içindən çıxır. Ben yani dört düşen